Hörmətli izləyicilər, kanalımızda ən son xəbəri ilk olaraq izləmək istəyirsinizsə, abunə olmağı və videonu bəyənməyi sizdən xahiş edirik. Rusiya prezidenti Vladimir Putin hərbi xidmət keçməli olan ehtiyatlı olan vətəndaşların hazırlanması ilə bağlı fərman imzalayıb. Rusiya təhlükəsizliyinə qarşı NATO və Amerika Birləşmiş Ştatlarından dəstəy alan Ukraynaya qarşı Moskva da silsilə hazırlıqlarını davam etdirir. Bunların sırasında ehtiyatlı olan əskərlərin hazırlanması da var. Buçinin Russiya hüquq informasiya internet portalında dərc olunan qərarına əsasən, Russiya silahlı qüvvələrində, Russiya milli qvardiyasında, dövlət təhlükəsizlik orqanlarında və federal təhlükəsizlik xidməti müəssisələrində hərbi xidmət üçün ehtiyatda olan Rusiya Federasiyası vətəndaşları təlimə çağırılıb. Bununla əlavə, qərarla Nazirlər Şurası və federal vilayətlərin administrasiyasına vəzifəli vətəndaşları hərbi təlimə çağırmaq Mə bununla bağlı tədbirlərin həyata keçirilməsini təmin etmək tapşırılıb. Rusiya Federal Qanunlarına görə vəzifəli şəxslər 3 ildə birdəfədən çox təlimə çağırıla bilməzlər. Eyni zamanda qeyd edirik ki, Ukraynanın müdafiə naziri Aleksey Reznikov bildirib ki, Rusiya işğal etdiyi bölgələrdə təxribatlar törədə bilər. Rusiyanın üçlü formatı rədd etdiyinə işarə edən Reznikov ehtimal edir ki, ruslar təxribatlar törədəcək. Biz Ukrayna ərazisinin tam olaraq işğalını gözləmirik, Nazir Nezlikov əlavə edib ki, Ukrayna yalnız Rusiya ilə danışıqlar apara bilər. ABŞ prezidenti Joe Biden isə Rusiyanın yaxın günlərdə Ukraynaya hücum etməyi planlaşdırdığını və paytaxt Kiyevində hədəf alınacağına inandıqlarını açıqlayıb. Jo Bayden Ukrayna böhranı ilə bağlı mətbuat konfransı keçirib və bununla bağlı orada məlumat verib. Bayden Rusiyanın yaxın günlərdə Ukraynaya hücum etməyi planlaşdırdığını və Ukraynanın paytaxtı Kiyevində hədəf alınacağına inandıqlarını açıqlayıb. Rusiya planlarını həyata keçirsə, müharibiyə görə məsuliyyət daşıyacaq. Biz Ukraynaya qoşun göndərməyəcəyik, lakin dəstəyimiz davam edəcək, Bayden deyib. O qeyd edib ki, Rusiya prezidenti Putinın Ukraynanı işğal etmək qərarını verdiyinə inanır. Ukrayna işğal edilərsə, Rusiya qarşı hər tərəfli sanksiyalar tətbiq edəcək. İşğal başlayana qədər diplomatiya yox ola bilməz. Son günlər biz Rusiyanın dəstəklədiyi qüvvələr tərəfindən atəş kəsin ciddi şəkildə pozulduğunu şahidə oluruq. Bu qüvvələr Donbasdakı hücumları Ukraynanın üzərinə atmaq istəyir. Rusiya daha çox ciddi dezinformasiya kampaniyası aparır. Bütün bunların Rusiyanın Ukraynaya hücum etmək üçün istifadə etdiyi bəhanədir. Rusiyanın hazırda Ukrayna və Belarus sərhədində və Qara dənizdə 150 min əsgər olduğuna diqqət çəkən Bayden bildirib ki, Rusiyanın önümüzdəki həftələrdə hücum edəcəyinə inanmaq üçün əsaslarımız var. Bəli, mən hesab edirəm ki, Putin buna qərar verib, deyə Joe Biden bildirib. Xatırladaq ki, Bu gecə Ukraynanın şərqindəki Rusiya yönümlü separatçıların nəzarətində olan Luqansda şiddətli partlayış baş verib. Telegraf.com xəbər verir ki, partlayışdan sonra Druzhba təbii qaz kəmərində güclü yanğın baş verib. Partlayışla birlikdə ərazidən yüksələn alov kameralara əks olunub. Fransa prezidenti Emmanuel Macron bazar günü Rusiya prezidenti Vladimir Putinlə telefon danışıqları aparmaq niyyətindədir. Bu barədə Yelisey sarayından bildiriblər. Məlumata əsasən bir gün əvvəl, şənbə günü Makron Ukrayna prezidenti Vladimir Zelenski ilə telefon danışıqı aparacaq. Makronun administrasiyasından bildiriblər ki, Avropa qitəsində təhlükəsizlik sahəsində sabitliyi pozacaq qarşıdurmadan yayınmaq üçün hər fürsətdən istifadə edilməlidir. Təəssüf ki, sərhətdəki real vəziyyət barədə biz yalnız Qərb mətbuatında Vaxtaşırı dərslərlə pikdən şəkilmiş görüntülərdən, bir də Rusiya və Belarus sərhət yanı rayonlarında yaşayan yerli sakinlərin yaydığı foto və videolar sayəsində xəbər tuturuq. Tam mənzərəni təsəvvür etmək olduqca çətindir. Bu sözləri hərbi ekspert Mikhail Jrakhov deyib. O bildirir ki, indi sərhətdə Rusiya ordusunun nə qədər kontingentinin toplandığını yalnız təxmin etmək olar. Sərhəddin Ukrayna tərəfində vəziyyət nəzarət altındadır. Mühafizə gücləndirilib. Elavət, ehtiyat qüvvələri yerləşdirilib. Amerika Birləşmiş Ştatları Ukrayนาดakı səfərliyinin Kiyevdən Lvivə köçürüb. Digər diplomatik nümayəndəliklər də Amerikalılardan nümunə götürüblər. Bunu necə izah edə bilərsiniz? Sualına isə ekspert belə cavab verib: "Təəssüf ki, xarici diplomatların bu qərarına bütün hallarda bəraət qazandırmaq mümkün deyil. Qərbli tərəfdaşlarımız bir tərəfdən Rusiyanın işğalından danışır, digər tərəfdən diplomatlarını Rusiyadan deyil, Ukraynadan çıxarır." Bu da iqtisadi sabitliyə xələl gətirir. Çünki bildiyiniz kimi pul sabitliyi sevir. Bu səbəbdən Ukrayna dayanıqlı iqtisadi vəziyyəti qorumaq üçün zəruri resurslardan və lazimi silah almaq imkanlarından məhrum olur. Qərb hökumətləri çox güman ki, daha çox şey bilir. Öz vətəndaşlarının həyatını prioritet hesab edirlər, lakin bunun Ukraynanın daxili durumuna faydası yoxdur. Böyük sövdələşmənin mövcudluğu ilə bağlı zaman-zaman məlumatlar sızır. Lakin satılmış Ukrayna yalnız NATO daxilində mərkəzdən qaçma meyllərini artıracaq. Axı Baltikyan ölkələr və ya Polşada özlərini təhlükəsizlikdə hiss etmirlər. Odur ki, növbənin onlara da çatacağını düşünə bilərlər. Bundan başqa, Vaşinqtonun Əfqanıstandan sonra ikinci açıq məğlubiyyəti Abşad baş tutacaq qeyds şəxslərində hazırki hakimiyyətin xeyrinə olmayan mənfi nəticələrə səbəb ola bilər. Ukrayna ətrafında vəziyyətin gərgəllənməsindən danışarkən bunu da nəzərə almaq lazımdır. Axı məlumdur ki, Amerikalıları ilk növbədə daxili siyasət maraqlandırır. Xarici siyasət isə belə demək mümkünsə, yalnız yardımçı xarakter daşıyır. Digər tərəfdən Baydenin və bütömlükdə ABŞ-ın əsas rəqibi Çin olduğu üçün onların Ukrayna problemini şərti olaraq kənara atıb Çin-Tayvan problemi ilə məşğul olmaları daha cəlbedici olardı. Amma siyasətdə sadə yollar olmur. Təəssüf ki, Ukrayna 30 il ərzində tamamilə aliqarqların təsiri altına düşüb. Onlar ölkəni yalnız süper gəlir mənbəyi hesab edirlər. Bütün iri enerji məsələləri və iqtisadiyyatın əsas sahələri ofşorlardadır və əksər aliqarqlar xarici daşınmaz əmlakə sərmayə qoyur. Məsələn, Rinat Ahmedov daimi olaraq Almaniyada yaşayır. Ukraynaya yalnız biznes məsələlərinə görə gəlir. Təəssüf ki, Ukraynanın heç bir prezidenti bu vəziyyəti kökündən dəyişdirə bilmədi. Buna görə də dəbaquşunun bu duruşunda təəccüblü heç nə yoxdur. Bu yanlışdır, amma təəssüf ki, reallıqdır. Azərbaycandan fərqli olaraq Ukrayna cəmiyyəti son dərəcə rəngarəngdir. Kırımın və Donbasın bir hissəsinin itirilməsinə baxmayaraq, 2022-ci ildə belə şəksiz təcavüzkar olması barədə dəqiq təsəvvürümüz yoxdur. Bizdə müsbət mənada təbliğat mövcud deyil. Azərbaycanda Azqala Uşaq Bağçasından başlayaraq hər kəs bilirdi ki, Qarabağ bizimdir və 2-ci Qarabağ müharibəsi zamanı cəmiyyətin dəstəyi tam oldu. Təəssüf ki, bizdə bu yoxdur. Əhalinin bir qismi hələ də Sovetin Qardaş Xalqlar piramidasının əsarlətindədir və Rusiyadan birbaşa təhlükə görmür. Amma Kremlin birbaşa işğalı ilə əlaqədar hər şey dəyişə bilər. Evinizin yaxınlığında partlayan mermi həyata baxışınızı kökündən dəyişir, deyə ekspert bildirib.